Salam dəyərli yoldaşlar, hər birinizi xoş gördük. Bu videoda sizə, yəni bundan sonra ki, videoda belə bir fikirləşmişəm ki, ə, maraqlı olsun deyə sadəcə sadəcə bəzi qruplaşdırmalar eləyəm. Yəni ə, bütün qaydanı yox, sadəcə onlayn içərisindən ən maraqlıların seçək, çünki yəqin ki, hər kəs artıq buraxılış imtahanına, yəni hazırlaşır. Yəni ə, Çox az qısa müddət qalıb və yəni artıq söz birləşmələrinin izahını vermək əvəzinə yalnız onların içərisində belə deyək də bir az bizi düşündürə biləcək, ə, bizə daha vacib olan qaydaların izahını verəcəm. Yəni bir qayda ə, və ə, deməli buraxılışa düşə biləcək bir sual, yəni bir balımız ə, bu videodan gələ bilər. Başlayaq uşaqlar. Deməli bizlə qoymuşuq burada ikinci növ və üçüncü növün ə, belə dəyidir Eyler Venn diaqramını qurmuşuq. Bunlar arasında oxşar və eyni zamanda fərqli cəhətlərə baxacağıq. Deməli uşaqlar bilirik ki ikinci, üçüncü növ ismi birləşmənin növüdür. Yəni ismi birləşmənin hansı növləri var idi? 1-ci növ, 2-ci növ və 3-cü növ təyini söz birləşmələri. 2-ci və 3-cü növ təyini söz birləşmələrindən gəlin bir xatırlayaq qısaca. Məsələn yazıram ki kitab ədildi burda yazıram deməli sözün kəlamı deməli uşaqlar kitab zildi neçə cüz növdür ikinci növdür sözün cildi isə üçüncü növdür səbəb Deməli uşaqlar yazımıza saxlayırıq ki, ikinci növ təyini sözləşməsi necə idi? Birinci tərəfi qeyri-müəyyən yiyəlik hal. İkinci tərəfi mənsubiyyət. Bax, burada bir şey var da. Deməli kitabın cildi deyə bilirsən, cilt nəyə aiddir? Kitaba. Deməli kitab burada nə vəzifədədir? Yə vəzifəsindədir. Cild isə kitaba mənsubdur, yəni kitaba aiddir. Ona görə artıq burada birinci tərəfi yəyəlikdir, amma necə yəyəlik? Şəkilçisi var, yoxdur. Deməli artıq burada qeyri-müəyyən yəyəlikdir. Birinci tərəfi qeyri-müəyyən yəyəlik hal, ikinci tərəfi mənsubiyyət şəkilçili söz adlanırdı ikinci növ. 3-cü növ təyini söz birləşməsi isə birinci tərəfi müəyyəngiyəlik hal, ikinci tərəfi mənsubiyyət şəkilçisidir. Bax, yenə kəlam nəyə aiddir sözə və söz burada söz ə, sözün kökü ündəki yəli hal şəkilçisi gördünüz kimi kəlam sözün kökü ı təsirli deyil. Yaddan çıxalmayırıq bunu. Mənsubiyyətdir çünki bilirik ki yəli halın yanında mənsubiyyət dayanır. Deməli, ə, deməli ə, de, ikinci növ təyin söz birləşməsi ilə üçüncü növ təyin söz birləşmələrinin ə, deməli birinci baxdıq ki, ikinci növdə nə dedi uşaqlar? İkinci növdə dedik ki, deməli 1 t 0 2 t mənsubiyyət. Düzdürmü uşaqlar? Yəni birinci tərəfi deməli yiyəlik hal şəkilçisiz, yəni qeyməyin yiyəlik hal şəkilçisi olduğuna görə 1T0, ikinci tərəfi isə mənsubiyyət şəkilçisi olduğuna görə ikinci tərəfin mənsubiyyət götürdük. Amma qaldı ki, üçüncü növ təyin söz birləşməsində isə birinci tərəfi yiyəlik halı olduğuna görə 1TE, ikinci tərəfi də mənsubiyyət şəkilçisi olduğuna görə 2T mənsubiyyət yazdıq. Sonra uşaqlar. Bunlar arasında əsas ə, fərqlərdən biri nədir? Deməli, Oxşar cəhəti çox azdır təbiəti. Yəni ikisi də söz birləşməsidir. İkisi də e, deməli nədir? İsmi birləşmədir. Yəni bunlar ismi birləşmənin növləridir. Düzdürmü? İkisinin də əsas aslı tərəfi var. E, deməli ikisinin də əsas oxşar cəhətlərindən biri də ikinci tərəfi mənsubiyyət şəkilçilidir. İndi gəlin bunların fərqlərindən birinə baxaq. Deməli uşaqlar, ikinci növlə üçüncü növün indi dediyim əsas fərqlərdir ki, yəni ə, deməli ikinci növ ay, ə, deməli bir ikinci növ bir də üçüncü növün əsas ə, aralarına ə, söz yerləşdirmə məsələsi var da. Yəni bax yazıram ki Ana Laylası Bu ne ikinci növdür uşaqlar? Bu ikinci növdür, düzdür? Çünki birinci tərəfi qeyri-müəyyən yiyəlik hal, ikinci tərəfi mənsubiyyətdir. Mən yaza bilərəmmi bunun arasına bir söz, məsələn, ana gözəl Laylası. Gözəl Laylası. Görün necə bir qəliz əcəib bir şey alınd. Yerləşdirə bildim, xeyr. Deməli ikinci növ təyinin söz birləşməsinin arasına heç bir söz yerləşdirə bilmirəm. İndi üçüncü növə baxaq uşaqlar. 3-cü növdə məsələn deyirəm ki, ananın Laylası. Düzdümü? İndi 3-cü növdür bu, ananın Laylası. Gəlin bunun arasında bir də nə söz yerləşdirək. Deyirəm ki, ananın gözəl Laylası. cavab dia bildim. Bəli. Deməli, uşaqlar, ikinci növlə 3-cü növün arası e, fərqi nə oldu? İkinci növün arasına söz yerləşdirə bilmədim. 3-cü növün isə arasına istənilən qədər söz yerləşdirə bilirəm. Bax, bu fizin e, fərqlərimizdən biri o oldu. Deməli, ikinci növün arasına söz yerləşdirə bilmərəm, amma 3-cü növə əlindən nə qədə gəlirsə yerləşdirəcəsin. Yəni yerləşdirmək olur. Sonra uşaqlar. Bax bir şeyə deyim burada. Siz sintaktik təhlil edirsiniz. Tutalım yazırsınız ki ananın, ananın gözəl və deməli Laylası var. Düzdümə? Var. Həmin də gə uşaqlar götürürü şü gözəli təyin ets, baxmadan necəyin, hansı layilası gözəl layilası. Amma bir şey var uşaqlar, bax var. Nə var? Mübtədamız ananın gözəl layilasıdır. Axı bu üçüncü növdür. İndi biz bir qaydanı xatırlayırıq ki, uşaqlar, bir qaydamızı xatırlayırıq ki, nə ikinci növdür, nə ikinci növdür, nə də üçüncü növdür ki, bunları tərəflərinə parçalamaq olmur. Yəni ananın gözəl Laylası bir götürülürdü. Artıq burada bir mübtəda, bir xəbərim var. Sən burada gözəl sözünə təyin deyə bilməzsən. Çünki üçüncü növün arasındadır. Üçüncü növ isə hissələrinə parçalanmır. Deməli bir qaydamız da meydana çıxdı ki, nə ikinci növü, nə də üçüncü növü biz neyə bilmərik? Tərəflərinə parçalaya bilmərik. Bir də e, qaydamızdan biri nədir? Uşaqlar, bax deyirəm. E, tutalım ki, yazdıb ki, e, bax, bir e, qaydamızdan biri odur ki, ikinci növlə 3-cü növün, növün fərqini əsas qaydalardan biri də odur ki, deməli, ikinci növ yazıram, uşaqlar yazıram ki, ana layla. Bir də yazıram 3-cü növ, tutalım mənim taban. Ana Laylası təbii ki, bilirsiniz ki, artıq ikinci növdür. Mənim e, kitabım isə üçüncü növdür. <coughs> deməli, uşaqlar, Ana Laylası neçinci şəxs deyişləndir? Üç, e, deməli, üçüncü şəxsin təki düzdür, s. Layla sözünün köküdür, s da üçüncü şəxsə aiddir. Yəni onun Laylası da üçüncü şəxsə aiddir. Uşaqlar, qeyd edirik ki, ikinci növ həmişə yalnız üçüncü şəxsin təkində olur. Amma ə deməli 3-cü növ təyini söz birləşməsinə baxsaq, 3-cü növ təyini söz birləşməsi isə bax mənim kitabım, yəni tərəfləri istənilən şəxslərdə olur. Mənim kitabım olmur, olsun nə sənin kitabın. Fərq eləmir. Əsas odur ki, görürsüz 3 üç, üç şəxsə, hər bir şəxsdə işlənir. Məsələn mənim, sənin, onun ki tab. Yəni istənilən şəxslərdə işləndiyi üçün biz deyirik ki, bir fərqimiz nə oldu? 3-cü növ istənilən şəxsdə işlənir. 3-cü növ istənilən şəxsdə işlənir. Amma 2-ci növ yalnız 3-cü şəxsdə, 3-cü şəxsin təkində işləyin, fikir verin. Yalnız, məsələn, deyirəm ki, dağ havası, düzdür? Dağ havası ikinci növdür. Və hava sözün kökü yenə s yalnız üçüncü şəxsin tək nail olduğuna görə biz deyirik ki, üçüncü növ ə deməli bütün şəxslərdə ikinci növü isə yandaq yəni, havasında üçüncü növdür, ikinci növdə təbii ki. Bu isə yalnız üçüncü şəxsin təkində işlənir. Hə. Bizi çaşdıran bir qaydalardan da biri nədir uşaqlar? Yazır ki, deməli deyir ki, biz üçüncü növ nədir? Üçüncü növ deyirəm ki, məsələn bizim ə deməli məsəl bizim evimiz Birdə yazıram. Sizin eviniz. İndi belə yazıram. Bizim F. Yəni eyni bir məna verir də onsuz da. Sizin, bunlar qruplaşdırıram. <coughs> yəni bizim evimiz, sizin eviniz, bizim F, ev, sizin F. Bunlar arasında fərq nədir uşaqlar? desəsə ki, bulardan üçüncü növ olmayan varmı? Ümumiyyətlə xeyr, bunların üçü hamısı üçüncü növdür. Yəni bu da üçüncü növdür, bu da üçüncü növdür. Heç bir fərqi yoxdur is im is ef in is deməli 3-cü şəxs hər bir şəxsdə işlənib, bu getdi. İndi uşaqlar deyirsiz ki, axı burada yiyəlik hal yoxdur. Üz istə mənsubiyyət halı şəkilçisi yoxdur. Bilirsiniz ki, biz sözün köküdür. im burada mənsubiyyət deyil, axı hə, yiyəlik idi. ef sözün kökü, bəs burada mənsubiyyət yoxdur, in is yoxdur. Sadəcə orada gizlənib elə belə ki, yəni bizim ev və yaxud da bizim evimiz deyə bilər yəslində. Ona görə bu da 3-cü növdür. bu da üçüncü növdür və bu da üçüncü növdür. İndi uşaqlar, bunlar arasında fərq nədir? Biz nə dedik uşaqlar? Dedi ikinci növlə üçüncü növ təyini söz birləşmələri, tərəflər arasında parçalaya bilərəmmi? Parçalaya bilmərəm. Yəni təalım ki, mən mənə cümlə verib ki, bizim evimiz bizim evimiz məsəl gözəldir. Bax gözəldir, nə? Bizim evimiz. Yəni bir bizim evimiz üçüncü növdür. Tərəflərinə parçalaya bilmərəm. İkinci, üçüncü növə parçalaya bilmərəm. Və sırf o. Amma indi yazıram uşaqlar, bizim ev gözəldir. Bizim ev gözəldir. Burda fikir verisən uşaqlar, gözəldir, nə gözəldir? Ev, hansı ev? Bizim ev. Bax, fikir verin bu qaydaya. Deməli deyirik üçüncü növ parçalaya bilmərəm. Amma bir dənə bir qayda var ki, əvvəlində, yəni söz birləşməsinin aslı tərəfi olaraq biz pa. Söz birləşməsinin aslı tərəfi olaraq biz, bir də siz olanda, yəni bizim sizin olanda, üçüncü şəxs, elə bil ki, üçüncü şəxs gizlənirdi, yəni bizim ev olur, bizim evimiz olmur və o tərəflərinə parçalamaq, yəni onun tərəflərinə parçalamaq olur. Aydındırmı? Bu qaydamızı da dedik. Bir də ikinci növlə üçüncü növün tərəfləri e, cəmlənmə məsələsinə fikir verəndə. Yəni üçüncü növ həmişə cəmlənə bilər. Yəni həmişə necə? Yəni x-in əsas tərəfindən aslı tərəf cəmlənə bilər. Məsələn, tutum yazmıram ki, ana e, Laylası. Bunun ya ana cəmlənənsə, Laylası cəmlənmir və ya xudda Laylası cəmlənirsə, ana cəmlənmir. Aydındı mı? amma 3-cü növdə, yəni ananın layilası artıq burada hər iki tərəfdə cəmlənə bilər. Yəni anaların layilaları demək olursa, yəni 3-cü növün hər iki tərəfi eyni zamanda cəmlənə bilir. Amma ə deməli 2-ci növün yalnız bir tərəfi cəmlənə bilər. Deməli uşaqlar, biz söz birləşməsindən bu gün ikinci üçüncü növün fərqindən nəyə öyrəndik? Deməli, tərəflərini öyrəndik ki, ikinci növ birinci tərəfi yiyəlik hal şəkilçisi olmayı, yəni qeyrməyin, yəni hal şəkilçiliyi, ikinci tərəfi mənsubiyyət şəkilçilidir. Üçüncü növdə isə birinci tərəf yiyəlik, ikinci tərəf mənsubiyyətdir. Sonra öyrəndik ki, ikinci növün arasında söz yerləşdirə bilmirəm. Deməli bunu öyrəndik, bunu öyrəndik. İkinci növün arasına söz yerləşdirə bilmirəm, üçüncü növün arasına söz yerləşdirə bilirəm. Öyrəndik ki, e, deməli ikinci növündə tərəflərin parçalaya bilmirəm, üçüncü növündə tərəflərin parçalaya bilmirəm. Öyrəndik ki, İkinci növün tərəfləri ayrı, yəni biri cümlələnə bilər, biri cümlələnə bilmir. Yəni eyni zamanda ikisi də cümlələnə bilmir, amma üçüncü növdə hər iki tərəf eyni zamanda cümlələnə bilər. Öyrəndik ki, üçüncü şəxsin təkində olur yalnız ikinci növ, bax amma Laylası yalnız üçüncü şəxsdir. Onun Laylası, mənim, sənin, onun üçüncü şəxsdir. Amma üçüncü növdə istənilən bir şəxsdə olur mənim, kitənin, onun, bizim, sizin, onundan hər tərəfdə olur. Oxşar cəhətdə olduğu uşaqlar ikisi də sərbəst söz birləşməsidir. Yəni söz birləşməsinin bilirsiz ki, iki növ var idi, bir sabit, bir sərbəst. Sərbəst söz birləşməsidir. Oxşar cəhətini öyrəndiniz ki, ikisi də ismi birləşmədir. Tərəfləri fikir verdi sizə. Yəni indi mən uşaqlar bunların ə, yəni oxşar cəhəti götürəndə nə ə, nə nədir? Tərəfləri bax tərəfləri ikisi də yəni ə, parçalana bilmir. Yəni bunu oxşar cəhətləri kimi götürə bilərsiz. Əsas odur ki, yəni ayrı-ayrılıqda danışdım və ə, indi siz onu oxşar fərqli cəhətlərə ayıra bilərsiz. Bir də bizim sizin məsələsinə fikir verin. Yəni bizim, sizin bu da üçüncü növdür. Demin birinci növdü ikincistəvə mənsubiyyət yoxdur deməyin, elə bir şey yoxdur. Sadəcə bu istisnadır. Bizim sizin əvəlində olanda ikinci tərəfdə mənsubiyyət gizlənir və o zaman tərəfləri parçalana bilər ayrı-ayrılıqda. Yəni bizim evimiz yox da bizim ev dediyimizə görə ev burada gözəldir nə? Ev hansı ev? Bizim ev. Gördüz üçüncü növdə deməli parçalana bilərmiş. Belədir dostlar, növbəti videoda görüşərik. Özünüzdən mən like dolun. Hələlik.